Qadınlar haqda belə bir fikir irəli sürülür ki, biz qadınlar adətən getdiyimiz yerlərdə diqqətləri öz üzərimizdə çəkməkdən maraqlıyıq. Bugün də məhz işıltısı və füsunkarlığı ilə göz oxşayan glamur xanımların seçimi olan glamur geyim tərzindən bəhs edəcəyik. Bu stilin xüsusi detalları haqda isə bizə ətraflı məlumatı stilistimiz Aytən xanım verəcək. Xoş gördük. Glamur tərz tam olaraq müasir dövrün tələblərinə uyğun olan tərzlərdən biridir və glamur tərzinin əsas nüanslarından biri getdiyiniz məclisə mütləqdir ki, sizin seçilməyinizdir. Bu geyimlə siz partilərə gedə bilərsiniz, ad günlərində iştirak edə bilərsiniz, eyni zamanda kokteyl tədbirlərində də seçiləcəksiniz, bu mütləqdir. İlk dəfə özünü 17-ci əsrdə Fransada 14-cü gənc Lovik'in taxta çıxması ilə göstərən bu geyim üslubu incəliyi və parlaqlığı ilə qısa müddət ərzində xanımların da əvəz olmaz geyim tərzinə çevrildi. Glamur tərzdə hər hansısa bir rəngin üstünlüyünə önəm verilmir. Yetər ki, həmin rəngin üzərində onu tamamlayacaq şıq detallar olsun. Gördüyünüz kimi bu geyimin üzərindəki iki rəngli qaşların olması həmin geyimə çox böyük eleqantlıq qatır və bu qaşların çiyinə doğru uzanması isə xüsusilə paltarın modelini olduqca möhtəşəm edir ki, siz hər hansısa bir tədbirə bu geyimlə daxil olsanız, həmin an göz qamaşdıracaqsınız. Bu geyimin yırtmaç hissəsi çox maraqlıdır. Yəni, siz bu geyim haqqında ümumi olaraq nə deyə bilərsiniz? Bəli, əsasən də bu geyimdə onu glamur tərzə çevirən nüanslardan biri məhz ön hissəsindəki yırtmacın olmasıdır. Və yırtmacın ucundakı simlərin, eyni zamanda qaşların olması glamur tərzin tam olaraq reallaşdıran nüanslardan biridir. Eyni zamanda sadə nude, yəni krem rəngin olması isə eleqantlığın ən böyük göstəricilərindən biridir. Onu da qeyd edək ki, bu geyim tərzi bugün ən dəbli, populyar, müasir üslublardan birinə çevrilib. Bu geyimləri siz rahatlıqla ziyafətlərə, özəl günlərinizdə və xüsusi mərasimlərə geyinə bilərsiniz.